Şirvanşəhər mərkəzləşdirilmiş kitabxana sisteminin tədbirlər planına uyğun olaraq Ümumdünya Aviasiya və Kosmonavtika Günü münasibətilə Şirvanşəhər Mərkəzi Kitabxananın Oxuculara Xidmət Şöbəsinin müdiri İlhamə İmanova 12 aprel Ümumdünya Aviasiya və Kosmonavtika Günüdür adlı məruzəni sizə təqdim edir. 12 aprel Ümumdünya Aviasiya və Kosmonavtika Günüdür. 1961-ci il 12 aprel tarixində dünyada ilk dəfə olaraq Sovet İttifaqı vətəndaşı Yuri Gagarin orbitə çıxmışdır. Vostok kosmik gəmisi ilə orbitə çıxan kosmonavt 1 saat 48 dəqiqə ərzində yer kürəsi ətrafında dövr edərək uğurla Saratov əyalətində yerə inmişdir. SSR Ali Sovetinin 9 aprel 1962-ci il tarixli qərarı ilə 12 aprel Ümumdünya Aviasiya və Kosmonavtika Günü elan edilmişdir. Dünyanın bir çox ölkələri bu günü qeyd edirlər. Kosmosa uçan kişilərlə yanaşı qadınlar da az deyildir. Dünyada ilk qadın kosmonavt məhz Rusiyalı Valentina Tereshkova olmuşdur. Sovet kosmonavtikasının inkişafında Azərbaycanlı Kərim Kərimovun da adı vardır. O, əsasən erki raketlərinin hazırlanmasında müstəsna xidmətləri olmuşdur. 1957-ci il oktyabrın 4-də onun hazırladığı raketlərin kömək ilə dünyada ilk dəfə yerin süni peyki orbitə çıxarılmışdır. Bir məlumatı da sizin nəzərinizə çatdırım ki, kosmosa uçuş üzrə Dövlət Komissiyasının sədri məhz Kərim Kərimov idi. Kosmonavtlar uçuşu başa vurduqdan sonra Kərim Kərimova məruzə edirdilər. Bu məruzə televiziya kanallarında nümayiş olunurdu. Kosmonavtların üzü göstərilsə də, lakin məruzə edilən şəxs görüntülənmirdi, məxfi saxlanılırdı. Sonralar aydın oldu ki, məhz həmin bu şəxs Kərim Kərimovdur. Azərbaycan kosmik sənayesinin inkişafı 2008-ci ildə Prezident İlham Əliyevin imzaladığı sərəncamdan sonra həyata keçirilmişdir. Azərbaycanın ilk milli süni telekommunikasiya peyki 2012-ci il fevralın 8-də orbitə buraxılmışdır. Bunun nəticəsində də Naxçıvan Muxtar Respublikası daxil olmaqla Azərbaycanın bütün ərazilərində keyfiyyətli televiziya və radio verilişləri yayımlanmışdır. Azərbaycan dünyanın kosmik sənayesində daxil olmaqla kim bilir, bəlkə də gələcəkdə öz təcrübəli kosmonavtları ilə tarix yazacaqdır. Evdə qalın, ölkədə və dünyada baş verən hadisələrdən məlumatlı olun.